Salam səhifəmin gözəl izləyiciləri, necəsiz? İnşallah ki, yaxşısınız. Bilirəm, bu ayda çox az paylaşım etmişəm. Biraz başım qarışıq idi. İndi də məktəblər açılıb, uşaqlar məktəbə gedirlər, gəlirlər və demək olar ki, zamanım az olur. Həm də dietik yeməklər yeyirəm deyə evə də elə fərqli bir şey bişirmirəm. Amma söz verirəm, hamısını yoluna qoyacağam və sizə çoxlu-çoxlu çoxlu paylaşımlarla gələcəm. Bu günləri 5-ci gün və səhəblər 6 bazar olduğuna görə bir az dincəlmək qərarına verdim. Ona görə də evləri tökdüm. Evləri tökəndə ən asan olan sobada toyuqla kartof qoydum. Sizə bu dəfə belə bir resept paylaşmışam, amma bu dəfə sizə yup yumuşaq, sobada qurumayan, yəni öz dadında, öz suyunda bişən resept paylaşıram. Münincə əvvəlcə toyuğumuzu doğrayırıq. Siz istədiyiniz yerin götürə bilərsiniz. Mən bud, but tipi və filistəsini götürdüm və buna toyuq üçün ədva, duz, istiot və bir az da paprika əlavə edib, 2 xörək qaşığı da qatıq, bir az da duru yağ əlavə edib və qarışdırdım. Daha sonra heç, demək olar ki, malına olmağa qoymadım. Elə mənim listə düzdüm. Kənarlarına isə kartof, o da duzlanmış, istiotlanmış, biraz sar kökləmiş və badımcanları da doğrayıb dörd yerə bölüb kənarlarına qoydum. Əgər belə daha da yup yumuşaq olmasını və sobada qurumamasını istəyirsinizsə, bunun üçün yağlı kağız götürlük və yağlı kağızı suda isladırıq. Suda isladandan sonra belə sobaya listinin hər tərəfinə yayılacaq şəkildə yayırıq. Bunu ona görə edirik ki, yağlı kağız Toyuğun və kartofun qurumasına e, yəni qoymur və onları öz suyunda bişirir. Adətən yağlı kağız olmayanda e, toyuq da, kartof da qıpquru olur. Yəni üz hissələri çox quru olur. Amma yağlı kağız onun elə qurumasına qurumağa qoymur. Mən toyuqla kartofu 230 dərəcədə alt üst rejim rejimdə bişirdim. Siz öz sobanıza baxın. Yəni əgər o birisi itimat olan peçlərdirsə, orada 180 dərəcədə, çünki onların spiralları biraz ə, daha gör olur. Baxın, kartoflarımız qurumayıb, yup yumuşaq, ətimiz də eləcə. Yağlı kağızı götürüb hardasa bir 10 dəqiqədə biraz üzərinin qızarmasını gözləyib və sobadan götürürəm və budur son görüntü. Bu günlük məndən bu qədər. Səhifəmi abunə olub bəyənib və rəy yazmaq unutmayın. Hələlik.